Türkiyənin paytaxtı Ankarada 60 yaşlı qadın ayı hücumuna məruz qalıb. CNN Türkiyə xəbəri verir ki, hadisə şəhərin Bəy Bazarı bölgəsində baş verib. Belə ki, heyvanlarını otarmağa çıxan beş uşaq anası Cəmilə Çevik səhər saatlarında iri boynuzlu heyvanlarını otarmaq üçün Kozalan mahəlləsinin qəbristanlıq bölgəsinə gedib. Burada o ayı hücumuna məruz qalıb və həyatını itirib. Ətrafdakı digər çobanların çağırdığı jandarm və səhiyyə qrupu hadicə yerinə gələrkən artıq qadın keçinmiş olub.